Gəncədə artıq daha 2 məktəbdə koronavirus səbəbindən şagirdlər distant təhsil alacaqlar. Bir müddət öncə eyni səbəblə bağlanan digər təhsil ocağında isə yenidən ənənəvi tədrisə keçilib. Gəncədə 26 nömrəli məktəb-lisey kompleksində çalışan 2 müəllim və 1 şagirdin COVID-19 infeksiyasına yoluxması təsdiq olunub. Bu səbəbdən dərslərin 14 gün ərzində distant formada keçirilməsi qərara alınıb. Şəhərin Vaqif Əliyev adına 12 nömrəli tam orta məktəbi də koronavirus infeksiyası səbəbindən distant təhsilə keçib. Məktəbin müəllim və şagirdində, həmçinin texniki işçilərdə COVID-19 ilə bağlı verilən testin nəticələri pozitiv çıxıb. 14 gün ərzində 916 şagird tədrisi distant formada davam etdirəcək. Məktəbimizin bir müəllimi fevral ayının 25-də xəstə olduğu və səhhətində nasazlıqların olduğu barədə məlumat verdi. Biz ona test verməsini tövsiyə elədik və ondan sonra iki xadimədə və bir də 11-ci sinif şagirdində test nəticələri pozitiv çıxdı. Və bununla da məktəbin distant təhsilə keçilməsi barədə qərar alındı. Dünən dezinfeksiya işləri görüldü məktəbin bütün sinif otaqlarında, dəhlizlərdə. Məktəbin demək olar ki, tam şəkildə dezinfeksiya olundu. 2 həftə bundan əvvəl şəhərin 37 nömrəli tam orta məktəbinin 761 şagirdi də analoji vəziyyətə görə onlayn tədrisə keçmişdi. Artıq məktəbdə əyani təhsil bərpa edilib. Şagirdlər pandemiya qaydalarına uyğun olaraq ənənəvi dərslərə cəlb olunublar. Tam sanitar gigiyenik qaydalara əməl olunur. Müəllimlər hamısı şagirdlərdə maskadan istifadə edirlər, müəllimlər sipərdən istifadə edirlər. Dezinfeksiya olunur hər dəfə. Keçən dəfə, yəni 3 müəllimimiz korona tutduğu üçün, COVID-19-a yoluxduğu üçün tədris dayandı. 2 həftə karantin oldu. Dünəndən yəni tədrisə başlamışıq. Hal-hazırda bütün məktəblərdə Nazirlər Kabinetinin müvafiq qərarları ciddi qaydada əməl olunur, gözlənilir və monitorinqlərimiz davam etdirilir, məktəblərə dəstək olunur. Hər hansı bir negativ hal aşkarlanmayıb. Aşkarlandığı halda müvafiq qurumlara müraciət olunur, onlarla birlikdə məsələ tam olaraq araşdırılır və müvafiq qərarlar verilir. Gəncədə ümumilikdə 45 orta təhsil ocağında 18 minə yaxın şagird təhsil alır ki, bunların da 4431-i birinci sinif şagirdidir. Elnur Vahidoğlu, Ceyhun Elbursoğlu, Gəncə.